Mənim dəyərli tamaşaçılarım, 14 ildir sevgilərini, dualarını məndən əsirgəməyən, üzülməməm üçün, aldanmamağım üçün, mənim yanımda olan milyonlarla tamaşaçılarımdan bir neçəsi bu görüntüləri mənə atdı. İzləyin. Sumqayıt şəhərində bir ay bundan öncə ölümcül halda xəstəxanaya çatdırılan qadın əməliyyatdan sağ çıxsa da, ona sahib çıxan yoxdur. 59 yaşlı Gülnarə Əlinağıyeva hazırda kimsəsiz kimi Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasının neurocərrahiyyə şöbəsində qalır. Biz də Baku TV komandası olaraq həmin xanımın vəziyyəti ilə maraqlandıq. Xəstəxana divarları arasında tək tənha qalan qadından yeganə qızı olan Aytac Dövlətova da imtina edib. Nədən əməliyyat olunmuşam? Yoğun baxışa sağ ol. Allah həkimlər. Sən sağ olasın. Heç kesim yox, bir dənə qızım var. Dirməyə lazım deyilsən, sənə qurban. Qalmışam burada. Kəs olmayaydı, daş olaydı. Zən gəlmə, mənə aparmayacağım deyir. Məsələn, yarımı gördüm deyir. Məsələn, elə saxlaya bilmərəm. Evin yoxdur? Kvəsət qalacaq. Ana bala. Öz evi gedə bilmirsən indi? Mən getsəm qalacağım qapıda da. İşdə olur. Bilmirəm, arda işləyir. İndi gedəcək yerin yoxdur, hə? Yox, sənə verim qurban. Yoxdur. Sən baxdanayam mən. Aparsa, harası yerləşdirsə gedərsən? Gedərəm. Artıq bir aydan çoxdur sahibsiz qalan qadına tibb bacısı Arifə Paşayeva qulluq edir. Gecə gündüz Gülnarə Əlinağıyevaya doğma evladı kimi yanaşır. Yeməyin qoxunada işləyən qız verir, biz altın üstünə eləyirik, hər şey zibilin zaten, hər şeyin eləyirik də. Prosto qızı yaxın durmur. Mən doktordan keçət deyə bilmirəm, çox artıq şeylər danışır. Təqdir edirsiniz. Hə, bizi çox təqdir edir bu. Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasının şöbə müdiri Namiq Fərəcov 59 yaşlı qadına bir aydan çoxdur hər cür şəraitin yaradıldığını deyir. Lazım olan bütün müalicələr dövlət tərəfindən göstərilib, xəstəxana rəhbərliyi və təbib tərəfindən göstərilib. Bugünə qədər hal-hazırda xəstəmizin vəziyyəti kafidir. Bundan sonraki müalicəsi ev şəraitində ambulator şəhət aparması məsləhət görülür. Müalicə həkimləri mənə dediyinə görə bir qızı var. Onlar kvartirant yaşayırlar, qız da işləyir. Güya qızın ona baxa bilməməsini iddia edib. Amma buna baxmayaraq ki, xəstə bugünə qədər tibb personal tərəfindən daim nəzarətdə olmuş və daim mənim nəzarətimdə olub, gündəlik onun sanitar durumundan tutmuş, qidasına, yeməyinə və o cümlədən tibbi yardımına yüksək səviyyədə xidmət göstərilir. Aytac, bəli, bu sənin anan idi qızım. Mən bəli. Öncə təşəkkür edirəm bizim dost kanalımıza, Baku TV-yə. Bunu mənə atdı bizim dəyərli izləyicilərimiz. Aytac. Bəli, xoş qalam xanım. Bu sənin anandır və deyilənlər doğrudur mu? Mən anamdan imtina etməmişəm. Mənim anamın ölüm xəbərini mənə verdiklərinə görə mən bu vəziyyətə düşmüşəm hətta. Anan yalan danışır orada. Yox, anam yalan. Anam hal-hazırda sağdır, xoş qədəm xanım. Sağdır. Sağdır. Sağ deyilir, xəstəxanadaymış. Sən demirsən, sən bilmirsən ananı həyatdadır ya yox? Yox, mən bilirəm ki, rəhmətə qeyb, indi bunu gördüm. Necə yəni sən bilirsən, sən ananın məzarının yerini bilmirsən, onu bastırmamışsın. Bildim, biraz həyatdan keçirdim, üzül istəyirəm, qurban olmuşsun. Başa çıxmayın, bir dəqiqə, xahiş edirəm, bir dəqiqə. Bir dəqiqə, bir dəqiqə, Elnurə xanım, xahiş edirəm. Elnurə xanım, xahiş edirəm. Ay qız. Mən ümumiyyətlə mən fikirləşirəm ki, valideyn çox önəmlidir. Yəni, bizə həyat verən, dünyaya gətirən, bizə bu nəfəsi alıb verə bilirik. Onların sayəsindədir. Yəni, biz olmasaq həyatda, olmaz. Bizi də həyata kim gətirib? Valideynlərimiz. Necə yəni, sən bilmirsən, anam ölüb ya qalıb, məndən soruşursan? Ananın öldüyünü bilmirsən? Mənə doğru deyə, əgər bilmirsənsə gedim araşdırım, onu da çıxarım. Xoşqədəm xanım, mənə deyilib ki, balinisada anan rəhmətə gedib xalangil gəlib götürdü. Mən də xalangilə elə bir atnəşənim olmadığına görə mən Bakıya yasamalı xalangilə gedə bilmirdim. Ondan sonra da mən xəstəxanaya düşdüm. Bu qədər belə.